Tərəflə danışmaq istəyirik. Söhbət nədən gedir? Təhsildə inkişaf və innovasiyalar üzrə qrant müsabiqəsi təşkil olunur. Kimlər istifadə edə bilər və kimlər iştirak edə bilər? Bu barədə danışaq. Qonağımızla danışacağıq. Bu barədə Təhsil Nazirliyinin Təhsildə İnnovasiyalar sektorunun müdiri Orxan Abbasov. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Hoş geldiniz. Sabahınız xeyir. Və Orxan bəy, başlayaq. Əslində bu qrant müsabiqəsindən, bu qrant müsabiqəsində kim necə iştirak edə bilər? Söhbət hansı müsabiqədən gedir? Biraz təhsildə inkişaf və innovasiyalar çox geniş arealdır. Konkret olaraq müəyyənləşdirmisiniz ki, nələr üzrə təqdim olunmalıdır? İstərdim əvvəla təbii ki, sizə çox təşəkkür edeyim və fürsətdən istifadə edib bu müsabiqə haqqında daha çox məlumat verəm. Bildiyiniz kimi, illər öncə, yəni 3 il bundan əvvəlində uzun müddətli təhsildə ilin müəllimi və ilin məktəbi adlı bir müsabiqə mövcud idi və bu müsabiqədə məktəblər və aktiv, fəal müəllimlər, yəni pedagoji işçilər iştirak edə bilirdi. Ancaq dövrün tələblərinə uyğun olaraq, yəni təhsildə baş verən islahatlara uyğun olaraq, yəni təhsilin inkişafı və dövlət strategiyasına qəbul olmuş sənədə uyğun olaraq artıq 3 ildir təhsildə inkişaf və innovasiya qran müsabiqəsi keçirilir. Bu müsabiqədə də həm ümumtəhsil müəssisələri iştirak edə bilər, yəni məktəblər iştirak edə bilər. İki kateqoriya üzrə keçirilir. İkinci kateqoriyada isə pedagoji işçilər. Pedagoji işçilər dedikdə isə bu kateqoriya təkcə müəllimlər deyil də ümumtəhsil müəssisəsində işləyən və pedagoji işçi kateqoriyasına ayrılan digər işçilər hər kəs iştirak edə bilər. Artıq 3-cü ildir keçirilir və bu 3 il ərzində yüzlərlə layihə icra olunub və bu ilki müsabiqədə qaliblərin sayı 168-dir ki, bunlardan 115-i pedagoji işçi, 53 isə ümumtəhsil müəssisəsidir. Və gəldikdə isə hansı mövzuları əhatə edir? Bu, təbii ki, hər il elan olan müsabiqə müxtəlif mövzuları əhatə edir. Ancaq biz bu ilki mövzulara fikir verdikdə, bu il daha çox təhsilin idarə edilməsi, istedadlı uşaqlarla iş. Harası, 6 mövzu üzrədiniz. Bəli. Təhsilin idarə edilməsi, istedadlı şagirdlərlə iş, qiymətləndirmə. Mən belə başa düşdüm ki, söhbət sırf olaraq pedagoji heyətdən və məktəbə bağlı olan heyətdən gedir. Yəni, ümumiyyətlə, pedagoji fəaliyyətlə məşğul olan hər birisi. Bəli, çünki pedagoji işçi dedikdə, yenə dediyim kimi, biz təkcə müəllimləri deyil də, məktəbdə isən psixoloq, kitabxanaçı və bu kimi digər şəxslər də bu müsabiqədə iştirak edir. Valideynlər bu işə necə töhfəsini verə bilər? Yəni, öz müəlliminə təklif edə bilərmi ki, bax, Lara bir valideyndir, hə, valideyn, sən təsəvvürlə gedirsən öz məktəbdə, sinifində, filan-filan müsabiqələr olsun, layihələr olsun, icrasının olunmasını istəyir və valideynlə müəllimənin birgə işləyib layihə təqdim etmək kimi bir imkanı varmı? Yəni, müəllimə təqdim etdikdə, o öz fikrinə əsaslandırır ki, mən sinifdə belə bir sorğu keçirmişəm, neçə sinifdə uşaqların? 24. 24 uşağın valideyninlə belə qərara gəlmişik ki, bizim məktəbdə belə bir layihə olsa daha yaxşı. Bax, bunu layihə formasına yazıb. Əslində, bu bizi səmimi olaraq deyim ki, daha da sevindirər. Çünki layihə nə qədər problemə əsaslansa, nə qədər araşdırmaya, tədqiqata əsaslansa, o layihənin icrası daha da möhkəm görünür. Və bu baxımdan əgər hər hansı bir valideyn məktəblə əlaqə qurub, öz ideyalarını məktəblə birgə həyata keçirmək istəyirsə, təbii ki, o müəllim vasitəsilə bu layihənin icra olunmasında öz töhfəsini verə bilər. Və bizim fəaliyyətləri də fikir verdikdə, təkcə orada məktəbdə pedagoji işçilərlə bağlı deyil, həm də valideynlərlə bağlı. Məsələn, bizdə bu il Bərdə rayonunda bir layihə icra olunur ki, çox kreativ bir layihədir və layihənin adı da hətta məsələn atamla birgə öyrənirəmdir. Ki, bu layihə çərçivəsində əsas məqsəd, yəni valideynlərin uşağın təhsilinə cəlb olunması və uşaqların öyrənmə prosesi. Atamla bir görəm. Gəlsin, analar olur bu təhsil prosesində. Yox, elə atalar da var ki, çox yaxından iştirak edirlər bu prosesdə. Bəli. Layihələri kimlər dəyərləndirir və hansı meyarlar üzrə? Demək ki, bu qaydalar Nazirlər Kabineti tərəfindən təsdiqlənir və 9 fərqli meyar üzərindədir. Və bura müstəqil ekspertlər cəlb olur, 5 nəfərdən ibarət və 100 ballıq şkal üzrə qiymətləndirilir və bu ildən etibarən artıq biz bütün qiymətləndirmə prosesi tam elektron şəkildə həyata keçirilir ki, ekspertlər elektron şəkildə sadəcə layihəni qəbul edirlər və onun qiymətləndirmə prosesini həyata keçirilirlər ki, burada da meyarlara biz fikir verdikdə, təbii ki, onun nə qədər əhəmiyyətli olması,
yəni aktual olması, çox önəmlidir. Davamlığı çox önəmlidir. Məqsəd və vəzifəsinin nə qədər uyğunluğu önəmlidir. Onun sərf olunan maliyyə nə qədər səmərəli istifadə olunur və fəaliyyətlər nə qədər ardıcıl və icra olunmaq mümkünlüyünü göstərən layihələr təbii ki, daha çox üstünlük təşkil və bizim də təhsil naziri olaraq daha çox çalışırıq ki, bu layihə daha çox regionlarda icra olunsun və ildən ilə belə desək, regiondan olan müəllimlərin bu müsabiqədə iştirakı maraq var mı bölgələrdən? Təbii ki, biz əslində ilk olaraq düşünürdük ki, yəni regionlardan belə desək, gələn ərizələrin sayı az olacaq, ancaq bu yüzlərlə müraciət olur. Və hətta müəllimlər bizə görüşlərə çağırırlar, biz çoxlu məlumatlandırıcı sessiyalar eləyir, çoxlu suallar ünvanlayırlar və ildən ilə görürük ki, artıq rəqabət də güclənir və təbii ki, bunun əsasında da gələn layihələrin, ideyaların keyfiyyəti də yüksəlir. Təşəkkür edirik, çox sağ olun, Alxan Əmin Əfəm. Siz özünüz valideynsiniz? Valideynəm, amma uşaqlarım hələ bağçadadır. Hələ bağçadadır.